Hamıya salam, mənim adım Yaşardır. Bu videoda İtalya'daki təhsilim haqqında danışmaq istəyirəm. Bu kanalıma çəkdiyim ilk videodur və ümid edirəm ki, daha davamlı videolar çəkəcəm bundan sonra. İlk növbədə istəyirəm ki, özüm haqqında qısa məlumat verim. İqtisad Üniversitetini bitirmişəm, maliyyə ixtisası üzrə və ingilis dilində. Ortalamam 97 olub, IELTS-dən 8 almışdım. GRE sertifikatım da var idi, iş təcrübəsi, könüllüyü, bunları da mümkün qədər etməyə çalışmışdım. Bunları, yəni, bütün təqaüdlər əslində bunlara fikir verir, əsas sizin ortalamanıza, dil biliyinizə və bəzi təqaüdlər sizin sosial aktivliyinizə və ya iş təcrübənizə diqqət edirlər. Ona görə istədim əvvəlcədən məlumat verim. İkinci olaraq, mənim İtalyada aldığım təqaüd Invest Your Talent in Italy adlanır. İtalyanın, yəni İtalyan hökuməti tərəfindən verilən bir təqaüddür, universitet tərəfindən yox. Və təqaüdün məbləği aylıq 900 eurodur və 9 ay ərzində verilir. Ümumilikdə 8100 euro və buna əlavə tuition fee də qarşılanır. Demək olar ki, illik 10000 civarı bir təqaüd ala bilirsiniz. Təqaüd magistr pilləsi üçündür və şərtlərindən biri sizin diplomunuzun əlinizdə olmalıdır. Yəni, 4-cü kurs tələbələri üçün uyğun təqaüd deyil. Universiteti bitirdikdən bir il sonra müraciət etmək lazımdır. Yəni, başqa halda mümkün deyil. Təqaüdün tələbləri nələrdir? Yəni, çox əlavə sənəd tələb etmirlər. Standart hər bir application-da istənilən sənədlərdir. Bunlar, dediğim kimi, dil sertifikatı, transkriptiniz, diplomunuz, CV-niz, iş təcrübəniz və s. Və qısa bir video istəyirlər, bir dəqiqəlik bir video. Çalışacağım o videonu da, yəni bu videonun altında linkini yerləşdirim. Bir dəqiqə içində öz motivasiyanızı göstərsiniz, belə deyək. Və daha sonra da, yəni, qəbulunuzu alırsınız. Application deadline-ı səhvləmsə martda olmalıdır və nəticələr iyulda bilinir. Mən Verona Universitetində təhsil alıram. Verona İtalyanın şimalında yerləşən bir şəhərdir və əsas Romeo və Juliet-dən bəlkə tanıyarsınız. Kiçik şəhərdir, çox sakit şəhərdir və transportation rahatdır, yəni demək olar hər yerə yeriyərək getmək olur və velosipedlərində istifadə etmək olur. Universitet də yaxşı universitetdir, çox köhnə bir universitet deyil, yəni səhvələmsə 40 ildir ki fəaliyyət göstərirlər. Amma yenə də yaxşı səviyyədə, yəni özlərini inkişaf edətdiriblər, müəllimlər, yaxşı müəllimlər var. Yəni deyə bilmərəm ki, İtalyanın top universitetidir, yox, amma istər təhsilin keyfiyyəti olsun, istər məsələn kitabxanalar olsun, location olsun, mən razıyam, yəni demək olar, əgər maraqlı gəlsə Veronada təhsil almaq. Bundan əlavə universitetin double degree proqramları ya da Erasmus proqramları da var, hansı ki ikinci il üçün müraciət edib gedə bilərsiniz və mən də double degree proqramına müraciət elədim və ikinci ili vizadan əgər müsbət cavab alsam Almanyada təhsil almağı planlaşdırıram. Nəyə görə belə bir qərar verdim? Həm yəni, double degree olduğuna görə bitirəndə 2 diplom alacağım. Həm də ki, Invest Your Talent təqaüdünün ikinci il üçün bəzi tələbləri var. Yəni, təqaüd birinci dəfə veriləndə sizin ilk ilinizi qarşılayır. İkinci il üçün, renewal üçün, yenilənmək üçün müraciət etmək istəyirsinizsə, 3 əsas şərt var. Birincisi, həmin ildəki dərslərinizi keçməyinizdir. Yəni, transkript təqdim edirsiniz ki, bütün dərsləri tamamlamışsınız. İkincisi, İtalyan dili sertifikatıdır. Yəni, bu demək deyil ki, siz İtalyan dilindən sertifikat almalısınız. Sadəcə, participation-da qəbul olunur. Yəni, İtalyan dil dərsində iştirak edirsiniz və bunu göstərən bir sənəd təqdim edirsiniz. Üçüncüsü, biraz çətindir. Bu, internship razılaşmasıdır. Siz özünüzə bir internship tapmalısınız. Bəzən, bəzi hallarda Invest Your Talent komitəsinin özü sizə internship təklif edə bilər. Amma məsələn, mənə hələ dəngə kimi təklif olunmamışdı. Mən danışdım, yəni internship tapa bilməsəzdir, yenə də
müraciət edə bilərsiniz, yəni izah edə bilərsiniz ki, mən tapa bilmədim. Çünki biraz İtaliyada bu proses çətindir, yəni dil probleminə görə əsasda. Yəni buna diqqət edin. İkinci il üçün bəzi uşaqlar, yəni investorların birinci ili alıb, ikinci ilə Erasmus-a gedirlər və s. Və ya başqa təqaüdlərə müraciət edə bilərsiniz. Regional təqaüdə və ya digər dövlət təqaüdlərinə müraciət edib təhsil davam elətdirə bilərsiniz, əgər Universal Your Talent-ı davam elətdirə bilmirsinizsə. Okey, deyək ki, təqaüddən və universitetdən qəbulunuzu aldınız, daha sonra viza prosesi gəlir. Demək istəyirəm ki, bu təqaüdün yaxşı tərəflərindən biri viza prosesini çox asanlaşdırmaqdır. Yəni, İtalyan dövləti tərəfindən verilən təqaüddür deyə birbaşa səfirliyə sizin haqqınızda məktub gedir və sizin alacağınız təqaüdün məbləği və s. göstərilir. Mən özləri çağırıb həmin sənədi vermişdilər və daha sonra mən viza üçün appointment götürmüşdüm. Və viza sənədləri eyni sənədlərdir, yəni normalda müraciət edilən kimi. Amma financial sənədlər daha yüngül formada yəni yanaşırlar. Məsələn, mən hər ehtimala qarşı balans göstərmişdim, amma həmin balans normalda təqaüdsüz göstərilən balans qədər deyil idi. Çünki sizin təqaüdünüz həmin balansdan, yəni həmin tələbi ödəyir onsuz da. Amma yenə də hər ehtimala qarşı göstərmək yaxşı olar və mən vizanı 2-3 həftə daxilində almışdım. Yəni normalda daha gec verilənlər də olur bildiyim qədərilə, amma təxmin edirəm ki, təqaüdə görə mən daha tez almışdım. Vacib məsələlərdən biri, yəni siz əgər universitetə, yəni İtaliyadakı universitetə gəlirsinizsə, burada Declaration of Value deyə bir sənəd var, bunu sizə səfirlik verməlidir. Mən onu almamışdım, indi onu geri qaydanda, yayda həll eləməyi planlaşdırıram. Yəni, universitetinizdən dəqiqləşdirin, əgər istəyirlərsə, viza prosesində bunu onlara deyin və alın. Bunu demək istədim. Okey, və axırıncı olaraq İtaliyadakı həyat haqqında, yəni bu təqaüd sizin xərclərinizi qarşılayırmı, onun haqqında danışmaq istəyirəm. İtaliyada əsas məsələlərdən biri kirayədir. Kirayə haqları biraz bahadır və yer tapmaq biraz çətindir. Xüsusilə şimal hissədə, yəni daha bahalı olur. Şimal şəhərlərdə, məsələn Milanda hətta daha deyərdim ki, Veronadan da baha olur. Veronada Milana yaxın şəhərdir, Milan və Venesiya arasında şəhərdir. Burada demək olar kirayə haqları 300-500, yəni single roomlar 550-600 euro kimi belə dəyişə bilir. Amma ikili, üçlü otaqlarda daha ucuz qala bilərsiniz. Ezu Residence deyə bir yer var, yataqxana var burada. Orada çox daha ucuz qala bilərsiniz 200-300 euroya. Mən ora müraciət edə bilmədim. Çünki bu arada mən təhsil şirkətindən işləyirdim. Çünki həmin vaxt mən həm universitetdə idim, həm işləyirdim. Ona görə özüm deadline-ları ötürərəm, diqqət edə bilmərəm deyə təhsil şirkətindən işləyirdim. Amma təhsil şirkətindən işləməyi məsləhət görmürəm. Bəzi, yəni, səhvlər eləmişdilər. Məsələn, yataqxanadan mail gəlmişdi ki, müraciət eləməlisiniz. Mənə məlumat verməmişdilər. Ona görə həmin yataqxanaya gecikib, daha sonra biraz daha bahalı bir yerdə qalmaq məcburiyyətində qaldım. Əgər təhsil şirkətindən işləsəz belə, çalışın ki, bütün proseslərdə iştirak edin. Yəni, məsələn, öz maillarınıza, öz applicationlarınıza accessiniz olsun və applicationlar submit olunmazdan əvvəl özünüzlə göz gəzdirin və yoxlayın. Bundan əlavə, digər xərclər demək olar ki, yəni, yenə də İtaliya o qədər ucuz deyil, amma həmin bu təqaüd sizin yaşayışınızı qarşılamaq üçün nəzərdə tutulub. Ona görə heç bir çətinliyiniz olmayacaq. Yəni, əgər hər gün çöldə yemirsinizsə, mən şəxsən, yəni, arada restoranda yeməklə həm travel eləyə bildim, həm özümə lazım olan bəzi əşyaları ala bildim və yenə də saving eləyə bildim. Yəni, mümkündür və bəs eləyir. Belə, əsas bunları demək istədim. Çalışacağım bundan sonraki videolarda əgər davam eləsəm, universiteti və şəhəri göstərim. Bir də sertifikatlar haqqında danışmaq istəyirəm. Deyim ki, məndə IELTS var və həmçinin GRE sertifikatı da var məndə. Bu, riyaziyyat və ingilis dili göstəricisi
üçün nəzərdə tutulan sertifikatdır. Ola bilər bunun haqqında da danışa bilərəm. Sizin əgər hansısa, əgər kimsə baxırsa bu videoya, hansısa suallarınız varsa komentlərdə bildirin və çalışacağım cavab verin və ya növbəti videolarda onlar haqqında danışım. Bu qədər. Özünüzə yaxşı baxın. Hələlik.